Salam, hər vaxtınız xeyir olsun hörmətli müəllimlər. Bu gün mən sizə tərs mütənasiblik mövzusuna aid olan testlərin izahına baxacam. Bu video dərsimizdə biz Əliyevun kitabında olan tərs mütənasiblik mövzusundakı testləri həll edəcəyik. 1-ci sualımıza baxaq. 90 metr yol boyunca hər 30 metrdən bir maneə qoyulmuşdur. Maşının hər maniyə çatandan sonra sürətini 2 dəfə azaltmalı olur. Maşın ilk maniyeyə çatana kimi 1 saniyə vaxt sərf edərsə, bütün yolu neçə saniyə gedər? Baxaq. Mən bir dənə sxem qurmuşam. Bizim sxemimizdə yolumuzun uzunluğu 90 metrdir və bu 90 metrlik yol 3 dənə bərabər hissəyə bölünüb. Hər 30 metrdən bir deyir ki, bizim maşınımız maniyeyə çatandan sonra sürətini 2 dəfə azaltmalı olur deyir ki, maşın bax ilk maniyət çatana kimi 1 saniyə vaxt sərf eləyir. Deyir o bütün yola nə qədər vaxt sərf eləyəcək? Bu maşın 1-ci maniyət çatana kimi 1 saniyə vaxt sərf eləyirsə, növbəti maniyətə kimi nə qədər vaxt sərf eləyə? Onu necə tapacağıq? Məsələn, şərtində deyir ki, maşın hər maniyət çatanda sürətini 2 dəfə azaldır. Biz bilirik ki, sürətlə zaman gedən yol dəyişməyəndə bir-birinə təsnütəsibdir. Əgər maşın hər maniyet atanda sürətini 2 dəfə azaldırsa, deməli o 2 dəfə daha çox vaxt sərf eləyəcək. Baxın, əvvəlcə 1 saniyə vaxt sərf eləyirdi birinci maniyəyə. Sonra gəldi birinci maniyədə dayandı, növbəti ikinci maniyəyə gəlib dayananda 2 dəfə bu sürətini azaldır. Və onda 2 dəfə bu sürətini azaldırsa, 2 dəfə çox vaxt sərf eləyəcək. Deməli burada 1 saniyə idisə, burada olacaq 2 saniyə. Sonra növbəti yenə 3-cü maneyyətə çatanda bu dəfə də yenə sürətini 2 e, dəfə azaltmalı olur, məsələnin şərtinə görə. Sürətini 2 dəfə azaldırsa, yenə zaman müddəti 2 dəfə artacaq. 2 saniyədə oldu bu dəfə 4 saniyə. Cəmi deməli bizim maşınımız 90 metr yolu neçə saniyəyə gedər? 1 saniyə, 2 saniyə, 4 saniyə. Cəmliyirik eləyir 7 saniyə. Düzgün cavabımız D variantı. İkinci sualımıza baxaq. 100 metr yol boyunca hər 20 metrdən bir maneə qoyulmuşdur. Maşın hər maniyə çatandan sonra sürətini 2 dəfə azaltmalı olur. Maşın son maniyədən yolun axırına kimi 16 saniyə vaxt sərf edərsə, bütün yola neçə saniyə vaxt sərf eləyə? Baxaq sualımızın sxeminə. Bizim yolumuzun uzunluğu 100 metrdir və maşın deyir ki, hər 20 metrdən bir sürətini, e, deməli, hər maniyət çatanda sürətini 2 dəfə azaldır. 100 metr yolumuzu çəkdik və bunu 20 metrlik hissələrə böldük bu yolu. 5 dənə 20 metrlik yollar alındı. Bax, bu birinci maniyət çatanda bizim maşının sürətini 2 e, dəfə azaldır. Növbəti maniyət çatanda yenə 2 dəfə azaldır və bu bu qaydayla hər dəfə sürətini 2 dəfə azaldacaq. Məsələn, şərhətində deyir ki, Maşınımız sonuncu maniyədən, bax bu sonuncu maniyədən yolun axırına kimi olan məsafəni, bax bu məsafəni 16 saniyə gedib. Bəs bütün bu yolu nə qədə vaxta gedər? Baxın, bu son məsafəni 16 saniyə gedibsə, bundan əvvəlki yolu, həmin yoldan əvvəlki yolları neçə saniyə getdiyini tapmalıyıq. Məsələn, şərtində bizə ipucu kimi verib ki, maşın hər maniyədən keçəndə sürətini 2 dəfə azaldır. Biz nə demişdik? Gedilən yol dəyişməyəndə sürətlə zaman bir-birindən tərs mütənasibdir. İndi maşın sürətini hər dəfə 2 dəfə azaldığına görə, deməli onun e, yolu qət etmək müddəti də 2 dəfə artmalıdır. Tərs mütənasib olduğu üçün ən sonuncu məsafiyə 16 saniyə vaxt sərf eləyibsə, ondan əvvəlki maniyəyə çatana qədərki vaxtı ondan 2 dəfə az olacaq. Çünki sürətini 2 dəfə azaltmışdı. Olacaq 8 saniyə. Ondan əvvəlki maneəyə də 4 saniyə, sonra ondan əvvəlki maneə üçün 2 saniyə və ən nəhayət ilk maneəyə çatana kimi olan vaxt isə 1 saniyə. Bundan kirəf az. Bu qaydayla maşın bütün yolu neçə saniyəyə gedəcək? Cəmi 1 2 4 8 16. Hamsını toplayırıq, eləyir 31 saniyə. Düzgün cavabımız C variantı. 3-cü məsələmizə baxaq. Məhəmməd 40 m/dəqiqə sürətində hərəkət edərək Ev ilə məktəb arasındakı məsafəni 15 dəqiqəyə getdi. O 24 metr bölə dəqiqə sürətlə hərəkət etsəydi, bu məsafəni neçə dəqiqə qət edərdi? Tənasıbımızı quraq. Məhəmməd 40 metr bölə dəqiqə sürətlə evlə məktəb arasındakı məsafəni 15 dəqiqə idi. Yazdıq. Başdır 24 m/dəqiqə sürətlə bu yolu getsə nə qədə vaxt sərf edir? Yazırıq x dəqiqə. Tərs miqtasıb asılıqda nə demişdik biz? Eyni kəmiyyətlər alt-bağlıq yazılır, amma qarşı-qarşıya vurulur. 40 * 15 = 24 * x-ə. Yazdıq 40 * 15 = 24 * x. Eləyir 600 = 24 * x-ə. Burdan x, x nəyə bərabər olacaq? 600 / 24-ə. Eləyir 25 dəqiqə. Düzgün cavabımız C variantı. 4-cü sualımıza baxaq. Həsən 45 metr bölək dəqiqə sürətlə hərəkət edərək ev ilə məktəb arasındakı məsafəni 32 dəqiqəyə getdi. O 24 metr bölək dəqiqə sürətlə hərəkət etsəydi, bu məsafəni neçə dəqiqəyə qət edərdi? Yer tənəs mühasibə asıllığına uyğun olaraq yazacağıq verilənlər əvvəlcə 45 metr bölək dəqiqə 32 dəqiqə gedir, tənasübümüz. Sonra 24 metr bölək dəqiqə ilə x dəqiqəyə keçəcək. 1 birimlik neçə dəqiqə? İndi test miqyaslı əvəzliyin qaydasına görə eyni kəmiyyətlər alt-balt alt, yazılır, qarşı-qarşıya vurulur. E, 45 v * 32 = 24 * x-ə yazdıq. Burdan x nəyə bərabər olacaq? 45 * 32 / 24-ə. Eləyir, hesablayarsınız özünüzdə, eləyək 60 dəqiqə. Düzgün cavabımız D variantı. 5-ci sualımız: Hüseyn 32 m/dəqiqə sürətlə hərəkət edərək ev ilə məktəb arasındakı məsafəni 15 dəqiqəyə getdi. O 24 metr bölək dəqiqə sürətlə hərəkət etsəydi, bu məsafəni neçə dəqiqəyə qət edərdi? Yazaq 32 metr bölək dəqiqə ilə 15 dəqiqəyə, 24 metr bölək dəqiqə ilə x dəqiqə. Tənasıbımızı qurduq. Eyni bayaqki məsələlər kimidir. Tərs nisbətli asılılıqda dediyimiz kimi, eyni kəmiyyətləri alt-baltı yazdık, qarşı-qarşıya vurulur. 32 vuraq 15 bərabər 24 vuraq x-ə. Burdan x, x nəyə bərabərdir? 32-ni vuracağıq 15-ə, böləcəyik 24-ə əyləcək 20 dəqiqə. Düzgün cavabımız B variantı. 6-cı sualımıza baxaq. 4 fəhlə gündə 6 saat işləyərək bir evi 10 günə tikərsə, 3 fəhlə həmin evi gündə 5 saat işləyərək neçə günə tikə bilər? Baxaq, 4 fəhlə 10 gün işləyir, hər gündə 6 saat işləyir. 3 fəhlə bilmirik neçə gün işləyir, amma hər gün deyir ki, 5 saat işləyir, bu evi tikir. Deməli, 4 fəhlə 10 gün işləyir, hər gün 6 saat işləsəcə cəmi neçə saat işləyəcək? 10 vuraq 6, 60 saat. Deməli 4 fəhlə bir evi tikməyə görə 60 saat vaxt sərf edəcək. 3 fəhlə nə qədər vaxt sərf eləyir? Neçə gün tikdiyini bilmirik, x gündə, amma deyə hər gün 5 saat işləyir. Onda neçə saat işləyəcək? 5 vuraq x-a. 5x saat işləyəcək. Tərs mütənasib asılılıqda qaydamız necə idi? Eyni kəmiyyətlər alt-alta yazılır, qarşı-qarşıya vurulur. Deməli 4 vuraq 60 bərabərdir 3 vuraq 5x-a. İndi buradan x-i tapmaq üçün nə edəcəyik? x bərabərdir 60-ı vuracağıq 4-ə, böləcəyik 3 vuraq 5-ə, 15-ə. 60-ı vurduq 4-ə 240, bölədik 15-ə elədik 16. Gün. Düzgün cavabımız D variantı. 7-ci sualımız: 5 fəhlə gündə 6 saat işləyərək bir evi 15 gündə tikə bilərsə, 3 fəhlə həmin evi gündə 10 saat işləyərək neçə gündə tikə bilər? Yazaq verilənləri: 5 fəhlə 15 gün işləyir, hər gün 6 saat. 3 fəhlə neçə gün işləyir bilmirik, amma deyir hər gün 10 saat işləyir. Yenə bəyxçi kimi fəhlən sayına bu saat hesabı arasında tənasüb quracayıq. 15 gün işləyir, hər gün 6 saat işləyir. Görək bu neçə saat işləyir. 15-i 6-ya bölürük, 90 gün. Deməli 5 fəhlə bir evi 90 saatda tikə bilərlər. 3 tənfərlə x gün işləyir, 10 saatda hər gün işləyir. Onla neçə saat işləyəcək x - 10. 10x saat işləyəcək. İndi tərz müntəsilliyinin asılılığına görə eyni kəmiyyətlər alt-bağdad alt yazılır qarşı-qarşıya vurulur. İndi burdan 5 * 90 = 3 * 10x-ə. Burdan alınır 450 = 30x-ə. x, x = 450-ni böləcəyi 30-a. Əldə edəcək 15 gün. Düzgün cavabımıza baxın 15 gün, C variantı. 800-cü sualımız 3 nasos hovuzu 8 saatda doldura bilir. 4 belə nasos hovuzu neçə saatda doldurur? Tənasıblığımızı qurduq: 3 nasos 8 saat, 4 nasos x saatda. Tərs mütənasib asılılıq var, çünki nasosun sayı nə qədər çox olarsa, bir o qədər hovuzu tez doldururlar və ya əksinə, nasosun sayı az olarsa, hovuz bir o qədər gec müddətə dolar. Tərs mütənasib asılılığa görə alt-alta eyni kəmiyyətləri yazdıq, qarşı-qarşıya da bunları bir-birinə vurmaq lazımdır. 3-ü vuracağıq 8-ə, 4-ü vuracağıq x-a. Eləcək 24 / 4 x bura da x = olacaq 24 / 4. Eləcək 6 saat. 8-ci sualın cavabı 6 saat eləyir. 9-cu sualımız 4 nasos hovuzu 8 saatda doldura bilir. 1 belə nasos hovuzu neçə saatda doldurur? Tənasıf quraq. 4 nasos 8 saatda, 1 nasos x saatda. Tərs mütənasibə əsərlığı var. Qarşı-qarşıya vurmaq lazımdır. 4 * 8 = 1 * x-ə bərabərdir. Eləcək burdan da x = 32 saatda. 10-cu sualımıza baxaq. 6 nasos hovuzu 1 saatda doldurur. Bu hovuzun 10 dəqiqəyə dolması üçün neçə dənə nasos lazımdır? Baxaq, 6 nasos hovuzu 1 saatda doldurur, x nasos bilmirik, 10 dəqiqə. Burada 1 saatdır, burada 10 dəqiqədir. Ona görə bu saati dəqiqəyə çevirək, 60 dəqiqəyə. Deməli, onda olacaq 6 nasos 60 dəqiqəyə, x nasos 10 dəqiqəyə. Burada tərs mütənasib asılılığı olduğu üçün qarşı-qarşıya vuracağıq. 60-ı vuracağıq 6-ya, X, bulacaq, Yazdıq, vuraq, x, vuraq, 3, x də bərabər olacaq 10-a. Yazdıq 10 vrac x = 6 vrac 60. 10x = 360-a. x də bərabər olacaq 36-ya. Deməli 36 dənə nasos olsa hovuz 10 saatda, üz istəyirəm, 10 dəqiqəyə dolar. 11-ci sualımız 5 fəhlə bir işi 15 günə bitirə bilir. 3 fəhlə həmin sürətlə işləsə bu işi neçə günə bitirər? Tənasıbımızı quraq. 5 fəhlə 15 gün, 3 fəhlə x günə. Yenə ə qarşı-qarşıya vurmaq lazımdır, tənasıb hansı vasitəli olduğu üçün. 5 * 15 = 3 * x-a. Yazdıq 75 = 3x-a. x də bərabər olacaq nəyə? 75 / 3-ə. Burda eləyir 25 gün. 25 günə. 12-ci sualımıza baxaq. 3 fəhlə bir işi ə, 15 günə bitirə bilər. 5 fəhlə eyni sürətlə bu işi neçə günə qutarar? Yenə tənasıb quraq. 3 fəhlə 15 gün, 5 fəhlə x günə. Qarşı-qarşıya vurulacaq, təsnif tənasubiyyət olduğu üçün 3 vur 15 bərabərdir 5 vur x-ə. 45 bərabərdir 5x-ə. Burdan x, x bərabər olacaq 9-a. 12-ci sualın cavabı eləcək 9 günə. 13-cü sual. 1 fəhlə 1 işi 800 günə qutara bilir. Fəhlə sayını 2 dəfə artırılıb, işin miqdarını 2 dəfə azaldıqsa bu iş neçə günə qutarar? 6 fəhlə deyir ki, bir işi 8 günə qutarır. Yazdıq. Fəhlə sayını deyir, 2 dəfə artıraq. Fəhlə sayı 2 dəfə artsa, görək bu işimiz neçə günə qutarar. Əvvəlcə onu tapaq. Alt-alt yazdıq, qarşı-qarşıya vururuq. 6 vuraq 8, 12 vuraq x-a. Burdan x = -bəl 4 günə. İşin miqdarını deyir, indi 2 dəfə azaldın. E, bir dənə işi tapdıq ki, 4 günə görülürlər. İşin miqdarını 2 dəfə azalsaq, deməli iş 2 günə görüləcək. Çünki işin miqdarı ilə Ə, e, dörləniş bir-birinə düz mütənasibdir. İşin miqdarı 2 dəfə azalsaq, deməli işi görmə müddəti də 2 günə bitəcək. Bu 4 idi, 2 dəfə azaldıq, deməli işdə işte 2 günə yekunlaşar. 14-cü sualımıza baxaq. 2 fərhlə 2 e, saatda 2 metr yer qazır. 8 metr yeri 16 saatda neçə fərhlə qazar? Verilənləri yazaq. 2 fərhlə 2 saatda 2 metr yer. Fəhlənin sayı bilmirik, ikinci şərtdə x fəhlə 16 saatda 8 metr. İndi baxaq, nəyi bilməliyik? Baxın, bizim işimizə baxın, görüləniş. 2 metridən olub 8 metr. Deməli iş miqdarı 4 dəfə artıb. Zamana baxaq, zaman 2 saat idi, olub 16 saat, zamanda 8 dəfə artır. Bax bu ikisinə baxdıq. Bizə məlum olan kəmiyyətlərin dəyişməsinə. İndi nəyə baxırıq? Bizə fəhlənin sayı soruşulur. Görülənin sayı ilə görüləniş arasında hansı asılılıq var? Bir də fəhlənin sayı ilə bu işi görməyə sərf olunan zaman müddəti arasında hansı asılılıq var? Fəhlənin sayı ilə işin miqdarı arasında birbaşa mütənasibə asılılıqdır. Fəhlələrin sayı ilə işi görməyə sərf olunan zaman müddəti arasında tərs mütənasibə asılılıq var. İndi bu asılılığa əsasən biz nəyi yaza biləcəyik? Əvvəlcə fəhlənin sayını yazdıq. x = 2. İndi baxaq. Fikir verin, görülən işin miqdarı 4 dəfə artdı. Görülən işin miqdarı artıbsa 4 dəfə, fəhlən sayı deməli 4 dəfə artacaq, çünki fəhlən sayının işin miqdarı birbaşa tənasübdür. Ona görə 4-ə vuracağıq. İşi görməyə sərf olunan zaman müddəti 8 dəfə artıb. Deməli fəhlən sayı 8 dəfə azalacaq, çünki fəhlən sayının zaman müddəti arasında tərs müntəhasıblıq var. Ona görə 8-ə böləcəyik. 2 vuraq 4 bölək 8 eləyir 1 fəhlə. Düzgün cavabımız A variantı. Keçək növbəti 15-ci sualımıza. Bir fəhlə 1 saatda 1 metr yer qazır. 8 metr yeri 8 saatda neçə fəhlə qazar? Yazaq. Bir fəhlə 1 saatda 1 metr. X fəhlə 8 saatda 8 metr. Yenə baxaq. E, i̇şi görməyə sərf olunan zaman müddəti görürsüz 8 dəfə artıb. İş də 8 dəfə artıb. 1 metr idi olub 8 metr. İndi yenə belə kimi baxaq. Fəhlənin sayı soruşulur bizdən. Fəhlənin sayı işin miqdarına dün təsibdir. Fəhlə sayı zamanla tərs mütənasibdir. Fəhlə sayı x=1 olduğu kimi yazdık yuxarıdakın. İndi baxaq. İşimizə baxın, iş 8 dəfə artıb. X 8 dəfə artıbsa fəhlənin də sayı 8 dəfə artmalıdı. Çünki düz mütənasib asılılıq var. 1 vuracağıq ona görə 8-ə. Görülən iş miqdarı, daha doğrusu işi görməyə sərf olunan zaman müddəti 8 saat olmuşdur. Amma fəhlənin sayı ilə zaman müddəti arasında tərs mütənasib asılılıq var. Bu 8 dəfə artdığı üçün fəhlənin sayı 8 dəfə azalacaq. Yəni böləcəyik 8-ə. 1 * 8 / 8, 8 edir 1 fəhlə. Düzgün cavabımız 15-ci sual A variantı. 16-cı sualımıza baxaq. Bir fəhlə 1 saatda 1 metr yer qazır. 12 metr yeri 6 saatda neçə fəhlə qazar? Bir fəhlə 1 saatda 1 metr. X fəhlə 6 saatda 12 metr. Görülən işə baxın, 1 metrdə olmalıdı 12 metr. İş 12 dəfə artıb. Zaman müddətinə baxın, zaman müddəti 1 saatdə olmalıdı 2 saat. Zaman müddəti 6 dəfə artıb. İndi nəyə baxırıq? Fəhlə sayını soruşur da bizdən. Fəhlə sayına baxırıq. İşin miqdarı ilə düzün tənasübdür fəhlə sayı. Zamanla tərs müntasibdir. İndi baxaq, fəhlə sayını tapaq. X bərabərdir 1 fəhlə 1. İndi baxın, işin miqdarı 12 dəfə artıbsa, Fəhlənin e, sayı da düz mütənasib əsaslı olduğu üçün 12 dəfə artmalıdır. Deməli 12-yə vuracağıq. İndi fəhlənin sayını zamana müqayis edirik. Zaman 6 dəfə artıb. Amma fəhlənin sayının zaman tərs mütənasib olduğu üçün bu 6 dəfə artdığına görə e, fəhlənin sayı 6 dəfə azalmalıdır. Yəni 6-ya böləcəyik. 1 vraq 12 bölək 6 eləyir 2 fəhlə. Düzgün cavabımız 16-cı sual B variantı 2 fəhlə. 17-ci sualımıza baxaq, maraqlı sualdır. 12 kilometrlik yol asfalt, torpaq və daş olmaqla 3 bərabər hissəyə bölünmüşdür. Maşın yolun bir hissəsindən digərinə keçərkən sürətini 2 rəvi azaltmalı olur. Sürücü bütün yola 2 saat 20 dəqiqə vaxt sərf edibsə, asfalt yola neçə dəqiqə vaxt sərf etmişdir? Bunu sxemlə qurmaq lazımdır. Sxemə əsasən çox rahat keçdə tapa biləcəyik. Deməli bizim bir dənə yolumuz var, 12 kilometr uzunluğunda yol. Bu yol 3 hissəyə bölünüb: asfalt, torpaq, daş ardıcıl olaraq. Deyək ki, maşın asfaltdan torpağa, torpaq yoldan daş yola keçərkən hər dəfə sürətini 2 dəfə azaldır. Sürətini 2 dəfə azaldı və deyir bütün yola, bax bu bütün yola 2 saat 20 dəqiqə vaxt sərf eləyir. Bizə zamandan söhbət gedir burada. Verilən zamandır, 2 saat 20 dəqiqə. Ona görə biz nəyə fikir verməliyik? Bu maşın sürətini 2 dəfə artır azaldırsa, deməli hər dəfə növbəti yola keçəndə bunun getdiyi zaman müddəti də 2 dəfə artmalıdır. Çünki gedilən yol dəyişməyəndə yolun uzunluğu 10 km dəyişmir. Gedilən yol dəyişməyəndə sürətlə zaman arasında tərs müntəzəmlik var. Hər dəfə bax bu yoldan bu yola keçəndə, bu yoldan bu yola keçəndə bu sürətini 2 dəfə azaldır. Deməli onda bura sərf elədiyi zaman, bura sərf elədiyi zamandan 2 dəfə azdır. Bura sərf elədiyi zaman, bura sərf elədiyi zamandan 2 dəfə az olacaq. Ona görə ən az zaman sərf eləyəcək asfalt yol olacaq, çünki ən sürətlə burda gedirdi. Oldu x dəqiqə. Sonra keçdi asfaltdan torpaq yola. Torpaq yola keçəndə sürətini 2 dəfə azaldı. Deməli onda 2 dəfə çox vaxt sərf eləyəcək. Olacaq 2x dəqiqə. Torpaq yoldan daşıyola keçdi, yenə sürətini 2 dəfə azaldı. Deməli onda 2 dəfə də daha çox vaxt sərf eləyəcək. Bura 2x idi dəqiqə. Olacaq 4x dəqiqə. Ümumiyyətlə 12 kilometr yolumuzdur. Bəs nə qədər vaxt sərf eləmişdi? Məsələn, şərtində 2 saat 20 dəqiqə. İndi bax bu getdiyi 3 dənə dəqiqələri toplayırıq, bərabər olur. Bax ümumi getdiyi dəqiqə. x^2x + 4x = 2 saat 20 dəqiqə. 2 saat 20 dəqiqəni dəqiqəyə çeviririk, elə 140 dəqiqə. Bu elə 7x = 140-a, x bərabər olacaq 20 dəqiqə. Bizə nə soruşulur ki, asfalt yollar neçə dəqiqə vaxt sərf eləyib? Asfalt yol ən birinci yol idi. Ən az vaxtda o sərf eləyir, çünki ən sürətlə elə orada gedirdi. Bu də eləcək 20 dəqiqə. Düzgün cavabımıza baxın 17-ci sual A variantı 20 dəqiqə. 18-ci sualımız qəsəbədən kəndə gedən yol asfalt, torpaq və daş olmaqlı 3 bərabər hissəyə bölünmüşdür. Maşın yolun bir hissəsini digərinə keçərkən sürətini 3 dəfə azaltmalı olur. Sürücü torpaq yola 12 dəqiqə vaxt sərf etmişdirsə, qəsəbədən kəndə neçə dəqiqəyə getmişdir? Bunu da sxemdən qurmuşam, sxemdən çox rahat şəkildə tapmaq olar. Yenə bizim qəsəbədən kəndə kimi olan yolumuz 3 dənə hissəyə bölünüb. Asfalt, torpaq, daş. Deyir ki, bu hər dəfə bir yoldan digərinə keçəndə onun sürəti 3 dəfə azalır. Yəni asfaldan torpağa, torpaqdan daşa keçəndə sürəti 3 dəfə azalır. Ümumiyyətlə nə qədər vaxt sərf eləyir? Bizə deyir ki, e, yox, astagfurullah, torpaq yola bir dəfə deyir. Bu dəfə deyir torpaq yola 12 dəqiqə vaxt sərf eləyir. Ey, yoxdur, 12 dəqiqə buna vaxt sərf eləyir. Torpaq yola nə qədər vaxt sərf etdiyini e, tap verib bizə. İndi biz nəyə baxmalıyıq? Bu deyir ki, asfaltdan torpaq yola, torpaq yoldan daş yola keçəndə hər dəfə bu sürətini 3 dəfə azaldı. Deməli onda hər dəfə bunun getdiyi zaman müddəti 3 dəfə artacaq. Çünki gedilən yol dəyişmir. Sürət və zaman dediyimiz kimi tərs mütənasibdir. Onda asfalt yola e, sərf etdiyi zaman olsun x dəqiqə. Çünki ən sürətlə burda gedib də Sonra bu torpaq yola keçəndə bunun sürəti azalıb, 3 dəfə azalıb. 3 dəfə azalıbsa, bunun getdiyi zaman müddəti bundan torpaq asfalt yoldakindən 3 dəfə çox olacaq. Bura x dəqiqə idisə, bura olacaq 3x dəqiqə. Sonra torpaq yoldan daş yola keçəndə yenə sürəti 3 dəfə azalır. Onda ə, daş yola sərf elədiyi zaman müddəti də torpaq yolda sərf elədiyi zaman müddətindən 3 dəfə çox olacaq. Çünki sürəti 3 dəfə azdır burada. Məcburdur ki, daha çox vaxt sərf eləsin yola getməyə. İndi bizə deyir ki, bu torpaq yola nə qədə vaxt sərf elib? 12 dəqiqə. Torpaq yolun 3x-i işarə etmişdik. 12 dəqiqə vaxt sərf elibsə 3x bərabər olacaq 12-yə, x bərabər olacaq 4 dəqiqə. Deməli, bu asfalt yola 4 dəqiqə sərf eliyib, x də bu. Torpaq yola 3 dəfə daha çox vaxt. 12 dəqiqə. Daş yola da bundan 3 dəfə çox. Eləcək ki, 36 dəqiqə. Bəs ümumilikdə bizim ə, bu Ə maşınımız qəsəbədən kəndə, yəni asfalt, torpaq, daş və 3 dənə bu yola cəmi nə qədər vaxt sərf eləyir? 12 dəqiqə bura, 36 dəqiqə bura. Məsələn, şər, daha doğrusu 4 dəqiqə bura, 12 dəqiqə bura, 36 dəqiqə bura. Hamsını toplasa ümumən neçə dəqiqə eləyəcək? 52 dəqiqə. Deməli, bizim maşınımız qəsəbədən kəndə getmək üçün 52 dəqiqə vaxt sərf etməlidir. Düzgün cavabımız D variantı. 52 dəqiqə. 19-cu sualımız. Düzbucaqlının sahəsini dəyişmədən uzunluğunu 2 dəfə artırsak, eni necə dəyişər? Bizim düzbucaqlının sahəsi S = a * b düsturuna hesablanır. Məsələn, deyək ki, bu düzbucaqlının sahəsi olsun 60. Bu 60-dursa, enin uzunluğunu bir də özümüzdə ələ götürək. Məsələn, deyək ki, uzunluğu 10-dur, eni 6-dır. Yazdıq 10 * 6. Uzunluğumuz 10 idi. İndi məsələnin şərtində deyir ki, uzunluğunu 2 dəfə artırsak, Uzunluğunu 2 dəfə artırsak, 17 olacaq 20. Sahəsi bunu dəyişmir axı. Sahəsi 60-dır. Bu 60-dır. Bu 20-dirsə, onda bunun eni nə olmalıydı? Eni 3 olmalıydı ki, bu hasil 60-a bərabər olsun da. Çünki sahənin dəyişməyə olmaz. Uzunluğu 2 dəfə artırmışıqsa, eni onda 2 dəfə azalmalıdır. Deməli qayda kimi bunu yadda saxlayın. Düzbucağın sahəsi dəyişməyəndə uzunluq və en arasında tərs nisbət asılılığı var. Onda uzunluğu 2 dəfə artarsa, eni 2 dəfə azalacaq. Mən bunu misal üzərində ona görə sizə göstərdim ki, biləsiniz ki, bunların arasında tərs müntəzib asılılıq var. Deməli, uzunluğu 2 dəfə artdığı üçün eni 2 dəfə azalmalıdır. 20-ci sualımıza baxaq. 3 nasos gündə 6 saat işləyərək bir hovuzu 2 günə doldurur. Əgər nasoslardan biri işləməsə, qalan nasos 2 qalan 2 nasos gündə neçə saat işləməlidir ki, hovuz yenə 2 günə dolsun? Ə bizə 3 dənə nasosumuz var. Deyir 2 gün işləyir, hər gündə 6 saat. Ho Hovuzu doldurur tam. Sonra deyir ki, nasoslardan 1-i işləməsə əgər, qalan 2 dənə nasos neçə saat işləməlidir ki, hər gün yenə 2 günə dolsun. 3 dənə nasos 2 günə 6 saat işləyibsə, deməli 3 dənə nasos cəmi neçə saat işləyib? 12 saat. İndi nasoslardan biri işləmədi. Birlik dəmirsə 2 də nəsos yerdə qalır. 2 də nəsos deyir ki, yenə 2 gün işləsin, amma günün dənəsi saat işləsin ki, hovuz yenə eyni vaxtda olsun. 2 gün hər gündə x saat işləsin. Bilmirik neçə saatdır, on görə x saat. Deməli 2 də nəsos cəmi neçə saat işləməlidir? 2x saat işləməlidir. Tənasıbımızı quraq. 3 nəsos 12 saat, nəsos, 2 nəsos 2x saat. Yenə təsnif tənasıb asıllıq olduğu üçün 6-ya 6 balət yazılır və eyni kəmiyyətlər qarşı-qarşıya vurulur. 3 * 12 = 2 * 2x-ə. Yazdıq. 36 = 4x-ə, x, x = 9 saat. Deməli, nasoslardan biri işləməsə, 2 rə nasos 2 gün, hər gündə 9 saat işləmə şərti ilə yenə hovuzu tam doldura bilərlər. Düzgün cavab A variantı. E, 21-ci sual. 4 nasos gündə 6 saat işləyərək bir hovuzu 3 günə doldurur. Əgər nasoslardan biri işləməsə, qalan 3 nasos gündə neçə saat işləməlidir ki, hovuz yenə də 3 günə tam dolsun? Baxaq. 4 dənə nasos 3 gün 6 saat işləyir hər gün. Deməli 4 dənə nasos gündə neçə saat işləyəcək? Ümumi neçə saat işləyəcəyini üzr istəyirəm 18 saat. 3 gün işləyib hər gün 6 saat. 18 saatda hovuzu doldurur. Nasoslardan bir dənəsi işləməsə, 4 nasosdu qalacaq 3 nasos. 3 nasos yenə də 3 gün işləsin, amma nə qədər işləməlidir ki, yenə hovuz tam dolsun. Nə qədər işlədi x saat bilmirik. Deməli 3 nəfər nasos cəmi nə qədə iş deməli? 3 günü vurduq x saatla belə 3x saat. Ümumilikdə. Tənasıfımızı quraq. 4 nəfər nasos 18 saat, 3 nəfər nasos 3x saatdır. Eyni kəmiyyətlər təsni tənasıblıqda dediyimiz kimi alt-baltı yazılır, qarşı-qaşıya vurulur. 4 vrac 18 bərabərdir 3 vrac 3x-a. Eləcə 72 bərabərdir 9x-a. X-i tapsaq burdan eləcək 8 saat. Düzgün cavabımız 21-ci sual B variantı. 22-ci sual maraqlı sualdır. Pərviz yaşadığı evdən Eifel qülləsinə qədər olan məsafənin 3/1-nə -də 6 dəqiqə getdi. Qalan yolda sürətini 2 dəfə azaldaraq qülləyə çatdı və dayanmadan ilkin sürəti ilə evinə qayıtdı. Pərviz bütün yola neçə dəqiqə vaxt sərf etdi? Bax, bu bizim evimizdir. Pərviz burdan başlayıb hərəkət eləyir. Bu da bizim Eifel qülləmiz olsun. Evdən Eifel qülləsinə hərəkət eləyir. Bu e Eyfel qülləsinə qədər olan yolun 1/3-ünü, bax bu yolun 1/3 hissəsidir. Burana 6 dəqiqə gedir. İndi görək, bu 1/3-ünü də 6 dəqiqəyə gedirsə, bütün yola neçə dəqiqə keçəcək? 18 dəqiqə. Bu belə. İndi yolun 1/3-i də 6 dəqiqəyə gedirsə, bu 1/3, bu da olacaq 1/2. Yəni bu bundan 2 dəfə çoxdur. Bu yolu getməli idi əslində. 12 dəqiqə. Ya bax bu yolu, qalan yolu. 1/3-ün gedib 6 dəqiqə. Burda 2 dəfə çox yol var bundan. Üçüncül kişi yolun 2 dəfə çoxdur bu yoldan. Deməli bura 6 dəqiqə gedibsə, bura 12 dəqiqə normalda getməlidir. Amma məsələnin şərtində deyir ki, bax qalan yolu, yəni bax bu yolu 2 dəfə sürətini azaldıb. Yəni bura 12 dəqiqə getməli idi, amma yorulub bu sürətini azaldıbsa, 2 dəfə sürətini azaldığı üçün zaman müddəti 2 dəfə artacaq. Yəni bura normalda 12 dəqiqə getməli idi, amma sürətini 2 dəfə azaldığı üçün 2 dəfə daha artıq vaxta, yəni 24 dəqiqə getməlidir. Deməli, bizim Pərviz evdən ifir qülləsinə cəmi nə qədər vaxta gedəcək? Əvvəlcə 6 dəqiqə yolun 1/3-ünü, sonra qalan yolu 2/3 hissəsini isə 2 dəfə daha az sürətlə 12 dəqiqə, 24 dəqiqə getdi. Cəmi 30 dəqiqə. Sonra deyir ki, Hər biz Eyfel qülləsinə çatdı və sonra dayanmadan eyni sürətlə geri qayıtdı. 30 dəqiqə bu getmişdi bura. Dayanmadan geri qayıtdısa, deməli 30 dəqiqə də qayıdacaq bu yola. Onda bunun ümumi getmə vaxtı yazdığı 624 30 dəqiqə. Getmə ilə qayıtma eyni bir-birinə bərabərdir, çünki dia eyni sürətlə geri qayıdır. Onda cəmi nə qədər vaxt sərf edəcək? 30 dəqiqə getdi, 30 dəqiqə geri qayıtdı. Cəmi 60 dəqiqə, o da deyilir 1 saat. Deməli 1 saatda Pərviz evdən Eyfel ev qülləsinə gedib qayıtdı. Düzgün cavabımız e, 22-ci sual D variantı. 23-cü sualımız ata oğlundan 2 dəfə, qızından 3 dəfə sürətlə işləyir. Üçü birlikdə işi 1 bir saatda görə bilir. Qız olmasa ata ilə oğul bu işi birlikdə neçə dəqiqəyə görə bilərlər? Məsələn şərtində bizə deyir ki, ata oğlundan 2 dəfə, qızla 3 dəfə sürətlə işləyir. Onda e, biz elə orada göstəriş də verib, onun əsasında istifadə edə bilərsiz atağın işləmə sürəti ən çoxdur. 6x olsun. Oğuldan bu 2 dəfə çox e, sürətlə işləyir. Oğlun sürəti olsun 3x, qızından da 3 dəfə sürətlə işləyir. Qızın da sürəti olacaq onda 2x-ə. İndi bunların sürətlə cəmini tapaq. 6x 3x + x eləyir 11x-a. İndi bunların gördükləri işin miqdarını necə tapırıq? Hər üçünün işləmə sürətlərinin cəmini vururuq, he işlədikləri müddətə Bu layçub yerdə 1 saat işlibə. Yəni 60 dəqiqə. İşləmə sürətləri də 11x idi. Onda 11x-i vurul 60 dəyə gəlir 660x dəqiqə. İndi deyir ki, qız olmasa, Atena ilə oğul bu işə nə qədər vaxt sərf eləyirlər. Qız olmasa deyirsə, Atena ilə oğlun işləmə sürə... işlədikləri vaxtın cəmi bərabər olacaq nəyə? Ümumi bax bu görülən işə sərf olunan miqdar 600x, 660x üz istəyirəm. Böləciksən Gözün nəzərə almırıq. Ata ilə oğlun işləmə sürətlərinin cəmi nə? Ata 6x-dir, oğul 3x-dir. Topladıq. 660-ı böləcəyik 9-a. Eləyəcək 73 tam 1/3. Orda indi məsələnin şərtində düzgün variant yoxdur. E, mexaniki səhv düşüb yəqin ki, həlli yolu bu cür qayda ilə həll olunur. İndi 24-cü məsələmizə baxaq. Eyni tipin əsərlədi. Burada amma düzgün cavab alınacaq. Ata qızından 3 dəfə, qardaş isə bacısından 2 dəfə sürətlə işləyir. Üçü birlikdə işi 1 bir saatda görə bilir. Ata olmasa uşaqlar bu işi birlikdə hansı müddətə görə bilərlər? Məsələn şərtində deyir ki, ata qızından 3 dəfə, qardaş isə bacısından 2 dəfə sürətlə işləyir. Onda atanın işləmə sürəti 3x olsun. E, sonra qardaş bacısından 2 dəfə çox sürətlə işləyirsə, qızın sürəti x olsun, oğlun sürəti 2x olsun onda bulan sürətlərin cəmi nə qədər olacaq? 3x, 2x, 6, e, x bərabər olur 6x-ə. Yenə işin miqdarını tapırıq. Bax bu sürətlə cəmini vururuq onların işləmə müddətinə. 3i bir yerdə 1 saat işdir, yəni 60 dəqiqə. 6x vuracağıq 60 dəqiqə, eləcə 3 360x dəqiqə. İndi deyir ki, ata olmasa oğulla qız bu işi nə qədə vaxta yerinə yetirərlər. Oğulla qızın işləmə sürətləri bərabər olacaq, üstə gələcək. Ümumi işləmə miqdar, işin miqdarı daha doğrusu 360x bölünsün. Oğlun e, işləmə sürəti 2x-a, qızın işləmə sürəti x-ə. Topladıq. 360x-i böləcək 3x-a, eləcək 120 dəqiqə. Deməli ata olmasa, uşaqlar, yəni oğulla qızı bu işi 2 saatda yerinə yetirə bilərlər. Düzgün cavabımıza baxın, D variantı 2 saat. Əziz müəllimlər, bununla da Tərs müntəsib kəmiyyətlər, tərs müntəsib asılılıq mövzusuna aid olan test tapşırıqlarının izahına sona çatdırırıq. Bu video dərsimizdə biz Əliyevun kitabında olan test tapşırıqlarının həllini qoğaşdıq. Növbəti video dərslərdə görüşənə qədər. Sağ olun, salamat qalın.